Hər vaxtınız xeyir olsun. Bugün Hüseyn Cavidin İblis faciəsindən müəyyən təhlilləri verməyə çalışacağıq. İnşallah ki, faydalı olar. Demək, İblis əsərində müəllif ilk növbədə müharibələrin səbəbini aydınlaşdırmaya çalışmışdır. İnsanlara ölüm, fəlakət gətirən ədalətsiz müharibələrin törətdiyi faciələri əks etdirmişdir. Mələyin müharibələrin səbəbini bəşəriyyətin iblisə uyumağında görməyi. Demək, müharibənin səbəbini mələk nədə görürdü? Bəşəriyyətin iblisə uyumağında. İblisin isə insanın özündə, onun mənəviyyatındakı nöqsanlarda görməsi əsərə fəlsəfi mahiyyət gətirmişdir. Demək, əsərə fəlsəfi mahiyyət gətirən məqam nə idi? Mələk müharibələrin səbəbini bəşəriyyətin iblisə uyumağında görürdü. İblis isə günahı özündə yox, insanların özündə görürdü. İnsanın mənəviyyatındakı qüsurlarda görürdü. Bu da əsərə fəlsəfi mahiyyət gətirirdi. Hüseyn Cavid bu ikili münasibəti müxtəlif xarakterli insanların və hadisələrin fonunda əsər boyu izləmişdir. Nəfsin, altın, qurşun, hərisliyin yaratdığı dəhşətli məqamları təsvir etməklə müharibələrə nifrət hissi aşılamışdır. Aha, daha sonra faciənin qəhrəmanı Arif, əsərin qəhrəmanı olan Arif ilk səhnədə həqiqət axtarışına çıxan, həyatı dərk etməyə çalışan, mənəvi saflığını qorumağa can atan bir gənc kimi diqqəti cəlb eləyir. Lakin onun axtarışları, yəni həqq ədalət axtarışları Arifi kamil insana çevrilə bilmir. Altın qurşun sınağından çıxa bilmir Arif. Mənəviyyatındakı qüsurlar onu cinayətə sövq eləyir. Əsərdə diqqəti daha çox cəlb edən iblis mifik obrazdır. İnsanların iradəsizliyi, öz mənfi ehtiraslarının əsirinə çevrilməsi iblisi sevindirir. İblis onu şər əməllər törətməkdə günahlandıran, bütün bəlaların səbəbkarı sayan insanlarla razılaşmır. Əsl təqsirkarın elə insanların özünün olduğunu söylüyür və sonda da insanları tərk edib gedir, deyir ki, mən onsuz da olmağım nəyə lazımdır ki? Əsərdəki İxtiyar Şeyh, Rəna, İlxan və başqaları fəlakətləri fərqli şəkildə yaşasalar da, onların hamısı müharibələrin insanlara böyük məhrumiyyətlər gətirdiyi qənaətindədir. İblisdə real müharibə səhnələri, gerçək döyüş vəziyyətləri yoxdur. Aha, maraqlıdır ki, müharibənin ən böyük şər kimi təqdim olunduğu faciədə müəllif orduları deyil, insanların qarşılaşmasının diqqət mərkəzinə çəkilməsinin daha üstün bilmişdir. Müəllif qanlı döyüşlərdə iştirak edən, böyük fəlakətlərin şahidi və iştirakçısı olan insanların timsalında müharibəyə münasibəti ön plana çıxarmışdı. Əsərdə qaldırılan problemlər sənətkarın yaşadığı dövrdə baş verən faciəli hadisələrin əks sədasıdır. Demək, əsərdə qaldırılan problemlər müəllifin yaşadığı dövrdə baş verən faciəli hadisələrin əks sədasıdır. Dövrdən zamanla səsləşir. Faciədə konfliktin mənəvi aləmi müxtəlif qütbləri arasındakı ziddiyyətlər əsasında qurulması, demək, faciənin konflikti, yəni zidd nöqtəsi haradadır? Mənəviyyatda, insan mənəviyyatındakı müxtəlif qütbləri arasında olan ziddiyyətlərin əsasında nə qurulubdur? Əsərin konflikti qurulubdur. Və bu da fikrin mənanın qüvvətli və emosional ifadəsinə xidmət edir. Belə bir bəzən kitabda verilənlərə, izahlarda verilənlərə əsasən müəyyən testlər qarşımıza çıxa bilər. Məsəl üçün, İblis faciəsində fikrin mənanın qüvvətli və emosional ifadəsinə xidmət edir. Nə? Belə bir sual qarşımıza çıxırsa, avtomatik olaraq bunu yadda saxlamaq lazımdır ki, konfliktin mənəvi qütbləri arasındakı ziddiyyətlər. Bu, fikrin mənanın qüvvətli və emosional ifadəsinə xidmət edir. İblis müharibələrin əsl mahiyyətini açıb göstərən və müharibə əleyhinə yazılmış faciədir. Bəzən bu əleyhinə sözünü gətirib belə yazılırlar. Lehinə yazılır. Yəni, əvvəlində ə olmayan vəziyyətdə yazılır. O yanlışdır. Əleyhinə yazılmalıdır. Çünki lehinə tərəfində deməkdir. Əleyhinə isə əksinə deməkdir. Xırda bir məqamda adamın gözündən qaçaraq səhv etməyinə səbəb ola bilir. Dramaturq hərbə uymuş insanlığın faciəsini göstərməklə bəşəriyyəti dəhşətli bəladan xilas olmağa səsləyir. İblis faciəsi bənzərsiz bədii sənətkarlıq xüsusiyyətlərinə də malikdir. Ondakı monoloq, dialoqlar dramaturqun romantik fəlsəfi üslubunda özünə məxsus yer tutur. Əsərdəki orijinal bədii təsvir və ifadə vasitələri, aforizmlər, poetik fəlsəfi ümumiləşdirmələr, obrazların xarakterini açmaqla yanaşı fikrin hikmət tutumunu da artırmışdır.
Aha, faciada lirik ünsürlərdən geniş istifadə olunub. Əsərlə bağlı ümumi qeydlərə baxaq. Əsərin məzmun və forma xüsusiyyətləri ilə bağlı yadda saxlamaq lazımdır ki, əsər dramatik növdə nəzmlə yazılıb və mənzum faciədir. Əruz vəznində, həzəc bəhrində yazılıb. Əsərdə lirik ünsürlərdən geniş istifadə olunub. Əsər bütünlüklə nəzmlə yazılmayıb. Çünki bilirik ki, dramatik əsərlərdə nə var? Remarka var. Remarkalar nəsrlə yazılır. İstər nəzm əsərlə olsun, istər nəsr əsəri olsun, fərqi yoxdur. Remarka standart olaraq yalnız və yalnız nəsrlə yazılır. Bəzən testlərdə çaşdırmaq üçün belə fikir qarşınıza çıxa bilər ki, İblis faciəsi nəzmlə yazıldığı üçün remarkası da nəzmlədir. Yox, yanlış fikirdir. İstənilən halda remarka nəsrlə yazılır. Daha sonra, əsərin konflikti, bayaq qeyd etdik, mənəvi aləmin qütbləri arasındakı mübarizə, mövzu, müharibə, ideya, müharibənin dəhşətlərindən qurtarmağa çağırışdır, hadisələrin baş verdiyi məkan isə İraq olur. Obrazların səciyyələndirməyinə baxaq. Arif ilk səhnədə həqiqət axtarışına çıxan, həyatı dərk etməyə çalışan, mənəvi sağlığını qorumağa can atan bir gənc olur. Əsərin əvvəlində Tanrıdan yardım istəyir. İnsanlardakı zülmü görməmək üçün Tanrıdan onu öz dərgahına qaldırmağını istəyir. Əsərin əsas surətlərindən biri olsa da müsbət obraz deyil. Arif xarakterəcə sabit yox, xarakterəcə dəyişkən obrazdır. Çünki əsərin əvvəli ilə sondakını müqayisə edəndə belə bir fikri rahatlıqla söyləyə bilərik. Arif insanların səadəti haqqında şirin xəyallarla yaşayır, işgəncə, müharibə olmayan bir həyat arzulayır. Filosof təbiətli insan olur. Haqsızlıqlardan bezib intiqamçı obraza çevrilmir. Arif altın və qurşun sınağından çıxa bilmir, mənəviyyatındakı qüsurlar onu cinayətə sövq edir. Haqq ədalət axtarışları Arifi kamil insana çevirmir. Əsərlə bağlı ən məşhur fikirdir, testlərdə çox qarşımıza çıxacaq məqamdır. Haqq ədalət axtarışları Arifi nəticədə kamil insana çevirmir, çünki sonda qardaşının qatili olur Arif. Arifin faciəsinin əsas səbəbi ehtiras və nəfsini boğa bilməməkdir. Qardaşı Vasifi öldürdükdən sonra tanıyır. Arif qardaşı Vasifi öldürəndən sonra tanıyır. Qardaşını Rənaya görə öldürür, həmçinin Xavərin qatili olur, Xavəri isə boğaraq öldürür. Bəzən testlərdə çıxır ki, nə bilim, silahla öldürdü, başqa bir ölmə şəkilləri verir, amma boğaraq öldürmüş olur. Arif iblisin əlini öpür. İblisə uyuduqdan sonra axıra dək iblisin onu yönətdiyi, təhrik etdiyi yolla gedir. İblisdən mərhəmət istəyir. Rənaya onun gəlməsini söyləsin deyir. Bax, bu mərhəmət də bu hissədədir. Arif iblisi Elxana sahibi kəramət deyə tanıdır. Öldürüb ölməyin fəzilətli bir şey olarsa, canavarın insandan daha üstün olduğunu ifadə edir Arif. Özünü intihara layiq biri kimi görür və əsərin sonunda özünü öldürmək istəyir. Lakin Rəna buna mane olmuş olur. İblis obrazına baxaq. İblis əsərdəki mifik surətlərdən biridir. Digər mifik surət kim idi? Mələk obrazı idi. Əsas hadisələrin iştirakçısıdır. İnsanların iradəsizliyi, öz mənfi ehtirasların əsirinə çevrilməsi iblisi sevindirir. İblis onu şər əməllər törətməkdə günahlandıran, bütün bəlaların səbəbkarı sayan insanlarla təbiidir ki, razılaşmır. Əsl təqsirkarın insanın özünün olduğunu söyləyir. Əsərin sonunda insanları alçaq, çirgin ehtiraslara qul olduqları üçün özünün varlığına ehtiyac görməyərək tərk edir. Deyir, yəni, mən burada olmama ehtiyac yoxdur. Onsuz da sizlərdə bu xarakter var. İnsanın canlar yaxmasını, evlər yıxmasını fikirlərini söyləyir. Arifə heç kimin, bir çox dahilərin, peyğəmbərlərin ondan yaxaya qurtara bilmədiyini xatırladır. Həmçinin Arifin daim onu təhqir edib, əyləndiyi üçün gün gələcək iblisin əlində oyuncağa çevriləcəyini, əsərdə baziçə deyə keçir, oyuncağa çevriləcəyini, iblisə kölə olacağını və onu kiminsə qurtara bilməyəcəyini söyləyir. İblis özünü böyük qüdrət, atəşli müəmma, indi atəş olduğu halda bir vaxtlar Allaha təsbih çəkən, zikr edən biri kimi, mələklərin müqəddəs bildiyi kimi, Adəm adına ləkə vursa da şanının alçalmadığını, əksinə artdığı kimi, heç ilə doğulan ulu qüvvət, ulu qüdrət dünyada təkcə rəqibinin Allah olduğu kimi təsvir edir. Həmçinin şərqdə abid, yəni ibadət edən, qərbdə rahib, şəriət hakimi olub fitnələr çıxardan dini lider, həmçinin bir çoban,
azad insan, zülmə aşiq olan zülmkar sultan kimi təqdim edir. İblis Arifə gəlişinin səbəbini iki cür açıqlayır. 1. Arifi hürriyyətə dəvət etmək üçün, 2. Qəlbinə nuri həqiqət vermək üçün. Əsərdə də belə bir məqam keçir. Gəldim ki, edim hürriyyətə dəvət, gəldim ki, verim qəlbinə bir nuri həqiqət. Həmin hissələrə əsasən. Əsərlə bağlı ümumi məqamlar. Əsərdə müharibələrin səbəbləri aydınlaşdırmağa çalışılıb. Əsərdə real müharibə səhnələrinə yer verilmir. Müharibələrə nifrət hissi aşılanır. Müharibənin əsas səbəbi iblisə uymaqda deyil, insanların öz nəfsinin qurbanı olmağında görülür. Əsərdə iblis Arifə şərab, silah, qızıldan istifadəni təklif edir. Həmçinin Arifdən heç nəyə olmasa könlünü ona verməyini istəyir. Arif Rəna'ya aşiqdir. Rəna isə atasının qatilini kim taparsa onunla ailə qulacağını əhd edibdir. Rənanın atasının qatilini ona Vasif, yəni Arifin qardaşı demiş olur. Qatili isə İbn Yəmin olur. İbn Yəmini də Elxan öldürdü. Çünki Elxanla İbn Yəmin arasında da bir növ düşmənçilik var idi. Rəna Arif və Vasif arasındakı seçimində Vasifi seçir. Çünki əhd etmişdi axı. Həmin bu əhdinə görə Vasifi seçir. Arif də bununla barışa bilmir, Vasifi, yəni doğma qardaşını öldürür. Əsərdə törədilən cinayətlərin əsl səbəbkarları iblisin dilindən açıqlanır son monoloqda. Əsərdə fərqli insanların acınacaqlı taleyi öz əksini tapıb. Əsərdə şərə qarşı qüvvətli etiraz özünü göstərsə də, sonluq bəşəriyyətin şərdən qurtaracağına inamla bitmir. Əsər nikbin sonluqla deyil, bədmin sonluqludur. Çünki iblis deyir, mən olmasam da, onsuz da bu mənfiliklərin hamısı aradan qalxmayacaq. Mən gedirəm, mən sizi tərk etsəm belə, bunlar onsuz da sizin içinizdəki insanlarda, hər kəsin içindəki nəfsdə var. Var olduğuna görə bunlar yenə davam edəcək. Mənim olub olmamağımın bir əhəmiyyəti yoxdur. İblisin monoloqu ilə başlayıb, onun monoloqu ilə də bitir. Müharibələrin törədilmə səbəbini mələk iblisdə görür. Bunu bəzən testlərdə qarşıya çıxacaq ki, Arif iblisdə görür, yox, belə bir şey yoxdur. Elxan iblislə danışır. Onu öldürtmək istəyən və onun çirkin əməllərinə görə qaçaq düşən Elxan İbn Yəmini öldürdür. İbn Yəminin ələ keçməyində kömək olduğu üçün Elxan Vasifə təşəkkürlərini bildirir. Vasifin istəyini, yəni Rənaya qarşı olan münasibətini Elxana iblis demiş olur. Elxan cəbhə mühitində ədalət məhkəməsi qurur. İbn Yəmin ərəb zabiti olur, müharibədən gəldiyini deyir və qürurlanır. Rənanın atasının qatilidir və Rəniyə söz verir ki, atasının qatilini də tapacaq. Rəna onun çirkin əməlləri olan sənətləri Arifə verir. İbn Yəmin bir böyük ordu, bir yığın insanın onun uğrunda həlak olduğunu və yenə də etibarlı olduğunu qeyd edir. Elxandan aman istəyir, bağışlanma diləyir, amma faydasız olur. Əsərdə insanlar iblisdən nə qədər qaçmağa çalışsalar da, alına bilməyəcəyi vurğulanır. Çünki iblis insanın içindədir. O insandakı murdar nəfsdir, alçaq ehtiraslardır. Belə yoldaşlar, iblis əsəri ilə bağlı mövcud proqramda olan hissələrə əsasən ümumiləşdirmələrimiz bu qədər. Ümid edirəm ki, faydası olacaq. Bu məqamları tam şəkildə qeyd kimi götürüb özümüzdə saxlasaq, qarşımıza çıxan testlərdə çox faydası olacaq inşallah. Növbəti hansı mövzulardan, ədəbiyyatdan izaha ehtiyac olsa, həmin mövzulardan deyərsiz, inşallah izahlarımız davam edəcək.